Ay içkide ismin süz atam sayla boğaz yaşlıyon. Söhbete biz başlamış süz de durun başlıyon. Bir dana durun moşlu yüreğinle bizi alkışlıyon. Bir dana durun moşlu yüreğinle bizi alkışlıyon. Tab getiren şairin fitbaların əlasıdır. Tükrede toy meclisi əlaların əlasıdır. Gelirdi özümüzü koşaq daşlana revayete. Söz olabilmez Allah'a olan bir məhəbbete. İnşallah gedərik Ərbeyinə ziyarete. Hüseyinə məhəbbet sevdaların əlasıdır. Qəlbimizə eşki doyan həzrəti mövla qoyur. Kəbləyi hər vaxtı üzə bir neçə məna qoyur. Çox kişilər öz qızının ismini Zəhra qoyur. Amma bilən həzrəti Zəhra amma Zəhraların əlasıdır. Deyir mən də dalıysan eliyim mərhələ. Fitbo velün təbim gəlib zərcələ dür zərcələ. Asallıda meyxananı xoşlamırlar elə belə. Bizə elə misradı ki misraların əlasıdır. Bir gün əli yatır öz yerinə peyəmbər yatır. Dursa da bir zərbəyə min ləşkəri kafər yatır. Dursa da bir zərbəyə min ləşkəri kafər yatır. Orada bilirsən necə mirvarı nə gövhər yatır. Həzrət Əli sinəsi dəryaların əlasıdır. Gölüm Əbəlfəzin Hüseynə sədaqətin. Kim onları sevər Allah da verər səadətin. Allah hamıya qismət etsin olan ziyarətin. Hamıya qismət görək Kərbəlanın ziyarətin. Kərbəla çöllərin və səhraların əlasıdır. Çəkinən çox da yatıb mürgüləməklə döyür. Meyxananın nurunu boş-boş siləməklə döyür. Sözlə xiridarları sirab eləməklə döyür. Mənim ağamın qardaşı səhraların əlasıdır. Meyxanada qayda və qanunlar hamısı gözəldir. Şehrə qəzələ həyatda vurğunlar hamısı gözəldir. Musiqi var, buğam vardı, bunlar hamısı gözəldir. Bir də azan var, amma ifaların əlasıdır. Yandı meyxana içməyəcək yaddaşım. Bilən bilir meyxana uğrunda ağarmış başım. Meyxananı bir ev kimi təsvir edək qardaşım. Maşdağa inşası da inşaların əlasıdır. Qaldısın inşaya, əgər burada məsid görmüşsən. Başlayıb əvvəl döyüş əsnası igid görmüşsən. Sən də yatıb bir gecə rüyada şəhid görmüşsən. Yəqin o ömrümdəki rüyaların əlasıdır. Asta-asta başlamışıq, davamız gəlib bizim. O günü görək ki, 12-ci imamımız gəlib bizim. Sonuncu icradır, o icraların əlasıdır. Qalıda həmməşə var meyxananın qırğını. Görək kimin təbində vardır bu səli daşqını. Meyxana öyrənmək istə söz oxuyun aydını. O kişi də gərisində əlifbaların əlasıdır. O canımda qurbandı mənim yaxşı olan qərdəşə. Mən bələdəm deyəmdə meyxanəni azər keşə. Mən başa düşən xiridarsın deyirəm həmməşə. Kim başa düşmürsə müxəvvaların əlasıdır. Əlinin Hüseyni var, Həzrəti Əbbası var. Söylə gindən hansı bir ruhun belə mövvası var. Eşkin Əliyə eşki deyildir, sənə mənası var. Yav Əli kim səsləsə aləmdə təmənnası var. O elə təmənnaldı, təmənnaların əlasıdır. Şair odur meyxanada, həmşə qalıbdır. İzi deyən bir daha pünhanada, xırdalıyım möcüzü. Görürsən ki, heyzaya heç bölünmüyür dostudu. O elə bir daha heyzadır, heyzaların əlasıdır. Dediklərimi çalış saxla həmməşə yadda. Elə deyərəm meyxananı qalmaram ehtiyatda. Yetimlərin ümidi olub Həzrət Əli həyatda. O sınıq ürəklərimizə bərpaların əlasıdır. Bəzisi meydanda sözü söyləmişəm düzlə mən. Həmməşə patteşka vermişəm rəqibin sözlə mən. Hər səhər oyanan kimi baxıram anamın üzlə mən. Mənə görə dünyada bu, mənə görə dünyada tamaşaların əlasıdır. Eşki ürəklə gəzələr gözlənilir cahanda. Köhnələr gedib təzələr gözlənilir cahanda. Hələ nə qədər möcüzələr gözlənilir cahanda. Kəbənin övladısa peydaların əlasıdır. Bərək Allah, nəsə öyrənmirsən, öyrədirsən. Sən ev fikirləşirsən ki, rəqibi incidirsən. Möş oyanandan sonra hər gün tamaşa edirsən. Bütün anamın gülüzü simaların əlasıdır. Baxma ginan çox bədə fikir etdi zahan keş bucun. Əlini açıb Allaha şükür etdi zahan keş bucun. Kəbənin övladını zikr etdi zahan keş bucun. Mehdiyi bağladı o, bağlaların əlasıdır. Əlinin söz deməyə yaxşı gəlib iştahı. Lazım olar sözlə açarlar sənə seyrangahı. Həzrət Əlinin üzünə baxan sanki görüb Allahı. Bunu demək əmmadırsa əmmaların əlasıdır. Buradakı bir zümrəyə bir zümrə bərabər gələr. Əmrimiz inşallah sizin əmrə bərabər gələr. Üç gecə əhya verib üç ömrə bərabər gələr. Üç gecə əhya verib üç ömrə bərabər gələr. Amma günahsız gecə əhyaların əlasıdır. Nə görməyib bu sınaqda gülməli məni. Yaxşı bilir şeiriyyatın lap belə əvvəli məni. Ey ilah, Hüseyn eşqi ilə elə dəli məni. Rüsvay olmaq aşıqa rüsvaların əlasıdır. Allahın aslanı olub elmidə dərya əli. Sadıq olub cümlə müsəlmanlara mövna əli. İki dənə insan sevirəm, Həzrəti Zəhra əli. O biri Adəm, biri Həvvaların əlasıdır. Qaz meyxanada xırdalandı şairə. Bu günləri qonaq gəlib masallıya tədbirə. Atası ölüb ondan bir daha təsbih qalıb şairə. Sən ona əşya